Sağ olun izleyiciler, izleyiciler yadınızda ise bundan qabaq video çekmiştim, sayfada var. Deməli mətbəx mebeli üçün rəng hazırlamışdı. Hal-hazırda həmin mətbəx mebelinin zəri vurulur. Zərin vurulma prosesi budur, gördüyünüz gibi. Zər belə vurulur, sonra silinir. Yəni buna silmə zər deyirlər. Rənglər vurulur. Deməli zər necə vurulur? Zəng vurulur, rəng vurulur. Astar vurulur, hə? Birinci astar vurulur. Materiala birinci astar vurulur, sonra şpurkalanır. Sonraki prosesdə rəng vurulur. Rəngdən sonra zər vurulur. Zərdən sonra da lak vurulur. Və bunun prosesi budur. Yəni mebellə iş belə görülür. İnşallah mətbəx mebelimiz hazır olsun. Tam hazır olanda yerində çəkib sizə göstərəcəm. Səhifədə paylaşacağım inşallah. Baxın belə. Rəngsizlərin işi həyatda ən çətin işdir. Mən deyərdim, həyatda ən çətin işdir. Hələlik, uğurlar. Hamıya gözəl evlər arzulayıram.